Hər il olduğu kimi bu ildə böyükdən kiçiyə hər kəs faciə qurbanlarının xatirəsini yad edir. Bugün Prezident İlham Əliyev də Xocalı soyqırma abidəsini ziyarət edib. Saatlar 12 tamamı göstərir. Bu isə deməkdir ki, Baku TV-də xəbər vaxtıdır. Studiyada Aytən İsmayılovadır. 20-ci əsrdə bəşər tarixinə Xocalı soyqırımı kimi daxil olan qanlı faciənin 31-ci il dönümü ilə əlaqədar Prezident İlham Əliyev soyqırım qurbanlarının xatirəsinə Bakının Xətai rayonunda ucaldılan abidəni ziyarət edib. Dövlət başçısı Xocalı soyqırımı abidəsinin önünə əklil qoyub, faciə qurbanlarının xatirəsini ehtiramla yad edib. Bəli, elə əməkdaşımız Mərahim Nəsibov da hazırda Xocalı soyqırma abidəsinin yanındadır. İndi bizə ən son xəbərləri təqdim eləyəcək. Mərahim, bir daha salam. Buyur, eşidirik səni. Salam Aytən, hər vaxtınız xeyir olsun. Sizi və izləyicilərimizi salamlayırıq. Hazırda Azərbaycan xalqı, vətəndaşlarımız, cəmiyyətimiz Xocalı faciəsinin 31-ci il dönümü ilə əlaqədar olaraq gördüyünüz kimi Xocalı abidəsinin ana fəryadı, ana haray abidəsinin qarşısındadılar və hər kəs bura yığışır və hər kəs abidənin önünə gül dəstələri qoyaraq şəhidlərimizin əziz xatirəsini dərin hörmət və ehtiramla yad edirlər. Burada gün ərzində, gün başlayandan etibarən kimliyindən, vəzifəsindən asılı olmayaraq hər kəs abidənin önünə gəlir, ziyarət edir və şəhidlərimizin dərin hörmət və ehtiram hissi ilə yad edirlər. Qeyd edeyim ki, 1992-ci il fevralın 25-dən 26-sına keçən gecə, tam 31 il bundan əvvəl Ermənistan silahlı qüvvələri bir gecənin içində Xocalıya daxil olaraq mülkü əhaliyə divan tutdular və ümumilikdə 63-ü uşaq, 70-i qoca, 613 nəfəri xüsusi qaddarlıqla, xüsusi amansızlıqla qətlə yetirdilər və bir gecənin içində Xocalı işğal olundu. Xocalı faciəsi təkcə bir insanlıq əleyhinə cinayət deyil. Xocalı faciəsində həmşə mülki əhalinin məhvi ilə yanaşı, həm də mülki infrastruktura dəyən zərər və ümumilikdə orada qeyri-qanuni məskunlaşma və digər beynəlxalq cinayətlər bu ərazidə törədildi və Birləşmiş Millətlər Təşkilatının da qeyri-qanuni məskunlaşma əleyhinə konvensiyası burada kobud şəkildə pozuldu. Ümumiyyətlə, bütün növ insanlıq əleyhinə cinayətlər burada Xocalıda sözün əsl mənasında yerinə yetirildi. Təəssüflər olsun ki, üzərindən 31 il keçməsinə baxmayaraq hələ də bu faciəyə lazımi hüquqi qiymət verilməyib. Düzdür, bir neçə ölkələr və parlamenti və Amerika Birləşmiş Ştatlarının 24 ştatı bu cinayəti soyqırım kimi tanısa da, təəssüflər olsun ki, digər insanlıq əleyhinə törədilən cinayətlər kimi istər bu Yugoslaviya tribunalı olsun, istər Nürnberg hərbi məhkəməsində Alman faşistləri olsun, istərsə də Ruanda qətliamı ilə bağlı olsun. Təəssüf ki, Xocalı faciəsi bunlardan heç bir insanlıq əleyhinə törədilən cinayət olaraq fərqlənməsə də bu faciəyə sözün əsl mənasında lazımi qiymət verilmir. Və hazırda, yəni ilk günkü kimi Azərbaycan xalqı da bu abidənin önünə gələrək
ilk günkü kimi bu hadisəni yaşayırlar, ilk günkü kimi bu hadisəni qeyd edirlər və öz dərin kədərlərini, təəssüflərini bildirirlər. Və gün ərzində də bu ziyarət, bu axın davam eləyəcək və gördüyünüz kimi çox sayda insan dayanmadan bura abidənin önünə axın eləyərək, ziyarət eləyərək şəhidlərimizə öz dərin hörmət və ehtiramlarını bildirirlər. Aytan, bizim çəkilişimiz gün ərzində də davam eləyəcək və irəliyən dəqiqələrdə də izləyicilərimizə son məlumatları çatdıracaq. Hələlik bizdən bu qədər. Təşəkkür edirik Mərahim ətraflı məlumat üçün. Hörmətli tamaşaçılar, xatırladaq ki, bizimlə canlı bağlantıda əməkdaşımız Mərahim Nəsibov idi. O bizə Xocalı soyqırımı faciəsinin 31-ci il dönümü ilə bağlı Ana Harayı abidəsinin önündən məlumatları çatdırdı. Buraxılışımız isə davam edir. Ermənilər müxtəlif dövrlərdə xalqımızın başına müsibətlər gətirib qırğınlar törədiblər. Hətta 2020-ci ilin sentyabr ayında başlayan vətən müharibəsində ordumuzun qarşısında tab gətirə bilməyən haylar yenə xislətindən əl çəkmədi. Kasetli bombalarla, raketlərlə dinc sakinlərin yaşadığı şəhər və kəndlərimizi hədəf aldı. 1992-ci ildə Xocalıda törədilən əsrin faciəsi də düşmənin xislətini bir daha ortaya qoydu. Təkcə həmin gecə Xocalıda 613 dinc əliyalın sakin qətli etirildi. 31 il öncə məhz bu gecə nələrin yaşandığını şahidlərin dilindən eşidəcəyik. O faciə o qədər böyüklüyünə, onun miqyası o qədər böyükdür ki, orada görülən faciələrin hamısını danışmaq da mümkün deyil. Hər gün yaşayırıq biz həmin faciəni. Burada o yaşadıqlarımızı hər adam danışıb, yəni ortalığa çıxartmaq üçün böyük bir ürək lazımdır. Çox ağır. Erməni təcavüzkarlarının törətdiyi Xocalı qətliamı tarixin ən dəhşətli soyqırım faktlarından biridir. Xüsusi amansızlıqla törədilən qətliamdan 30 ildən artıq vaxt keçməsinə baxmayaraq, hadisə şahidləri hələ də faciənin ağrı acısını yaşamaqdadır. Hazırda Kürnəmirdə məskunlaşan və 20-dən çox doğmalarını itirən Şahverənovlar ailəsi kimi. Çaylaq deyən ərazidə dəmli yolu keçir oradan. O körpünün altına yığışdıq ora insanları, yaşlı, qoca, cavan, körp uşaqları o meşə yolu ilə Ağdam istiqamətini hərəkət etdik. Həmin faciə gecəsindən postdan qayıtdım evə. Evdə nə anamı tapa bilmədim, nə də atamı. Heç birini tapa bilmədim. Və mən başladım axtarışa. Mən xəbər verdilər ki, biz, orada bizim qonşularımız Mesxedi türkülər idi. O Mesxedi türkülərlə bir yerdə zirzəmidə gizləniblər. O məqamda atam başda çıxır ki, görsün ki, vəziyyət necədir. Düşmən gülləsindən bəri tuş gəlir. Anam orada, məsələn, türklərlə bir yerdə əsir düşürlər. Əsir düşəndən sonra, 3 gündən sonra anamı elə bir ki, əsirlikdən xilas etdik. Bizim ailədən bir atam şəhid oldu. Həyat yoldaşımda anasıdır, əmisidir, dayısıdır, dayısı oğludur. Bunlar hamısı orada şəhid oldular, çox faciəli sürü. Çünki ermənilər, hətta o yaşından asıl olan körpə uşaqlara da beləsinə rəhim edilmədilər. Çünki onlara hamısı əlindən keçirilən, hamısını güllələdilər. Onlar insanlığa layiq olan bir millət deyil. Çünki o millət tarix boyu Azərbaycan torpağında, Azərbaycan dövlətində yaşayıb, Azərbaycan çörəngi və Azərbaycanı kəm və xain baxandır. Övladlarıma o hadisəni, o faciəni danışanda, izah edəndə, onlar da elə bilir ki, mənimlə həmən faciəni yaşayırlar. Hətta bu günləri bir erməni rastlaşsa belə, mən hətta belə deyim ki, həyatda olmasam belə, mən etmədiyimi, edə bilmədiklərimi onlar üçün aşılamışam. Onlar etməlidir mütləq. Ateş! 44 günlük müharibədə o hissləri həqiqətən də dilə gətirmək çox çətindir, çünki o faciə olunan o əraziləri gedib bilə təkrar görmək, gedib o bizim dədə-baba torpaqlarımızı gedib o gəzmək, ora baxmaq, onu yaşamaq hər birimiz arzumuzdur. Deyirəm ki, orada elə bir abidə ucaltmaq istəyirsən ki, bəli, mən bu torpaqda yaşamışam, bu torpaqda bu faciəni görmüşəm, bu torpağın o faciəni canı şahidiyyəm. Təbii ki, o ağrı acılar həmi bizdən çıxır, həm də ki, bizdən o yükümüz azalır. Ona görə ki,
Çünkü o yükü çiğinlerdə daşımaq çok çətindir. Artık 30 ildir. Mən atamın cənazəsini çiğnimdə dəfin olunmamış bir cənazəni daşıyıram. Mən arz edirdim o cənazəni orada dəfin edeyim. Çünkü mən atamın cənazəsini dəfin edə bilməmişim. 22 nəfər şəhidimiz oldu bizim ailə üzvlərimizin, nəsilimizin. Ruh olundular dəfin ama yani onların məzarları da bugünkü gündə çoxu məzarları da elə bir ki dağıdıldı. Xocalı sakinleri deyir ki, bu faciənin vurduğu yaralar heç vaxt silinməyəcək və hər an silaha sarılıb vətənin keşiyində durmağa hazırdılar. Qeyd edək ki, ailənin böyük oğlu hazırda silahlı qüvvələrin tərkibində müddətdən artıq hərbçi kimi fəaliyyət göstərir. Bugün Respublikanın hər yerində 31 il əvvəl törədilən və tarixin ən dəhşətli soyqırımlarından biri olan Xocalı faciəsinin qurbanları anılır. Şahidlər həmin gecə düşmənin dinç sakinlərə qarşı necə vəhşiliklər törətdiyini danışarkən, hayların sanki insan qanına susadığını düşünürsən. Xocalı sakini İbrahim Əzizov həmin gün qardaşını, həyat yoldaşını, qaynını, bacısı uşaqlarını itirib, o faciənin acısının heç zaman unudulmayacağını deyir. Şöyle deyir, böyle ayaklarıyla əzirdiler, padişahı qatırdılar, təzəndirdiler götür. 31 il əvvəl erməni qəsibkarlarının törətdiyi Xocalı faciəsində qardaşını, həyat yoldaşını, qaynını, bacısı uşaqlarını yitirib İbrahim Əzizov. Aşağıdan xəbər gəldi ki, bizim o qonşu İbrahim Əzizov gəlsin bura. O saat bildim ki, yoldaşım meydan tapırlar. Düşdüm aşağı, gördüm birində aşağı vardı. O vaxt demişdim ki, evde olan pulu götürersen. Şal açıq vəziyyətliydi. Ağzında da qızıl dişler vardı. 20'ye yaxın vardı. Dişlerin hamısını çaymışdılar. Dəhşətli qətliamdan sonra doğma yurdundan qaçqın düşən İbrahim Əzizov Göranboyda salınan yeni qəsəbədə məskunlaşıb. Həmin günlərin ağrı acısı isə heç vaxt unudulmayacaq izlər buraxıb. 10 yaşlı oğlu əsir düşərək düşmənin ağır işgəncələrinə məruz qalıb. 10 gün keçəndən sonra demək girov düşüb bizim də xəbərimiz yox. Girovluqdan oradan bıraxdılar. Deyir, neçə də mənə apardılar başımı kəsməyə qəbrin üstündə. Deyir, başqaları aldı bıraxdı, qoymadılar. Yekə qırıq çörəyə verirlər ki, bas ağzına ye. Çörək yeyib keçirə bilmirəm, yara istadasan quru-quru çörək keçirməyələr, deyir, təpəmə vurdular, çörək tökülürdü yerə. Çörək deyir, belə əxlarıyla da əzirdilər, padişahı qatırdılar, təzəndirdilər götür. İbrahim Əzizov 1992-ci ilin mart ayında meyitləri ərazidən yığmağa gedərkən özü də dəfələrlə ölümlə üz-üzə qalıb. Ermənilər onu diri əldə etmək üçün yüksək məbləğdə pul da təklif edib. Qeyd edək ki, Xocalı sakini İbrahim Əzizov 1997-ci ildə Ulu Öndərin fərmanı ilə Azərbaycan bayrağı ordeni ilə təltif edilib. Növbəti sujetimizin qəhrəmanı Kamran Nəsirov da soyqırımı zamanı yaxın qohumlarını itirib. Faciə şahidinin sözlərinə görə həmin gecə ermənilər Xocalı sakinlərinə qarşı ağla gəlməyəcək vəhşiliklər törədiblər. Yolda gedirik, uşaq ayaqqabısı, şəpid, görünəklə çıxıblar, akşi, qəflətən girdilər. 1992-ci ilin fevralın 25-dən 26-sına keçən gecə Kamran Nəsirovun yaxın qohumları şəhid olub, itkin düşüblər. Ermənilərin törətdiyi soyqırımı zamanı meşədə insanlar sağ qalmaq, əsir düşməmək üçün susmağı üstün tutur. Öz həmyerlilərinin çağırışına belə cavab vermirlər. Əsir düşməkdən qorxurlar, güllələməkdən qorxurdular. İşgəncə, hansı iş qalmırdı onu eləyələr? Hansı vəhşilik qalmırdı onu eləyələr? Canım üçün cavan-cavan adamları çıxardı orada, gülləliyir gözlərin qalan, başlarını kəsirdilər. Nə bilim, gözlərini çıxardırdılar. Uzadırdılar yerə, suyun içinə. Öldürüb uzadırdılar, sağ qalanı da vardı. Ayaqlarını qoyurdular, bellərinə keçirdilər. Xocalıdan didərgin düşən Nəsirovlar ailəsi əvvəlcə Şirvanda, sonra Naftalanda, 2002-ci ildən isə Göranboy rayonunun aşağı Ağcakənd qəsəbəsində məskunlaşıblar. Kamran Nəsirov 4 oğul atasıdır. Övladlarını vətənpərvər ruhda böyüdüb. 44 günlük vətən müharibəsində oğlu Xəqani Nəsirov şəhid olub. Şəhid atası deyir ki, Xəqani Xocalıdan çıxanda 10 yaşı vardı.
kiçik yaşlarından baş verənlərin hamısı gözü önündə olmuşdu. Elə ona görə də hərbi sahəyə daha çox maraq göstərirdi. Telefonda videolar da vardı. Bu səsi ilə bir deyir, biz qəhrəman olacaq. Qeyd edək ki, Xocalıdan didərgin düşən sakinlər müxtəlif bölgələrdə məskunlaşıblar. Onların kompakt yaşadığı ərazi isə Goranboy rayonunun aşağı Ağcakənd qəsəbəsidir. Tələbə və könüllü təşkilatları Xocalı soyqırımı ilə bağlı beynəlxalq ictimaiyyətə müraciət ünvanlayıb. Sənəddə əsas diqqət Xocalı soyqırımı ilə bağlı faktlara cəlb edilib. Bu faciənin bəşər tarixində ən dəhşətli hərbi cinayət olduğu qeyd edilib. 31 il əvvəl dinc əhalinin, o cümlədən uşaqların, qadınların və ahılların kütləvi şəkildə qətlə yetirilməsi ilə nəticələnən Xocalı soyqırımı ilə əlaqədar gənclər, tələbə və könüllü təşkilatları beynəlxalq ictimaiyyətə müraciət ünvanlayıblar. Müraciətdə beynəlxalq ictimaiyyətin diqqəti Xocalı soyqırımı ilə bağlı faktlara yönləndirilərək, çoxsaylı müstəqil beynəlxalq mənbələrə əsasən bu soyqırımı aktının 30 ilə yaxın davam edən Ermənistan-Azərbaycan münaqişəsi zamanı törədilən ən dəhşətli və ağır hərbi cinayət olduğu qeyd edilib. Eyni zamanda bəşəriyyətə qarşı yönələn bu hərbi cinayətin Ermənistan tərəfindən Azərbaycan ərazilərinin işğalı və həmin ərazilərdə yaşayan azərbaycanlı əhalinin etnik təmizləməyə məruz qalması ilə nəticələnən məqsədyönlü siyasətin bir tərkib hissəsi olduğu vurğulanıb. Müraciətdə qeyd edilib ki, münaqişə 2020-ci ildə Azərbaycanın işğal olunan ərazilərinin azad edilməsi ilə başa çatsa da, xalqımız hələ də Xocalıdakı faciənin səbəb olduğu ağır acını ürəyində yaşadır və bununla əlaqədar davamlı sülhün bərqərar olması və gələcəkdə dünyanın istənilən yerində belə cinayətlərin bir daha təkrarlanmaması üçün Xocalı soyqırımını törədənlərin ədalət məhkəməsinə çıxarılmasını tələb edir. Belə hörmətli tamaşaçılar, bu saata çatdıracaqlarımız hələ ki bunlar idi. Bizi Baku TV saytından, Instagram, Facebook səhifələrimizdən, Telegram, TikTok və YouTube kanalımızdan izləyə bilərsiniz. Həmçinin şahid olduğunuz və sizi narahat edən hər hansı bir məsələ varsa, ekranda gördüyünüz qaynar xəttimizlə də əlaqə saxlamağı unutmayın. Diqqətiniz üçün təşəkkür edirik. Növbəti buraxılışımız 15:00-da olacaq. İzləməyi unutmayın.